Atabank Açıq Səhmdar Cəmiyyətinin dəstəyi ilə valideyn himayəsindən məhrum olmuş kimsəsiz və xüsusi qayğıya ehtiyacı olan uşaqlar üçün Novruz Bayramı şənliyi təşkil olunub. 300-dən artıq az yaşlının iştirak etdiyi şənlikdə baharın atributları, kösa və bahar qızı, şən klonlar uşaqları əyləndiriblər. Tədbirdə Saray, Lökbətan və Pirallahıda yerləşən uşaq evlərindəki az yaşlılar iştirak ediblər. Onlara hədiyyələr təqdim olunub.